Deyilir ki, 7 ədəd yüzdə biri adi onluq kəsr şəklində yazın. Əvvəlcə kağız və qələm götürüb özünüz həll etməyə çalışın. Gelin ilk öncə adi kəsir kimi yazaq. Kəsrimizin məxrəci nə olacaq? Şərtdə 7 yüzdə 1 deyilir. Bu bizə bir ipucu verir. 7-nin ədəd yüzdə 1. Bəncə artıq tapdınız. Yüzdə 1-dən danışırıq deyə məxrəcimiz 100 olacaq. Bəs de 100-də birimiz var. 7-də 1 var. Bunu başqa rənglə yazım ki, aydın olsun. Yüzdə birlərdən 7 ədəd var. Bu qədər yüzdə 7. Adi kəsr şəklində yazdıq. İndi onluq kəsrə keçəyik. Gəlin onluq kəsrdəki mərtəbələrdən başlayaq. Bu təkliklər mərtəbəmizdir. Burda boşluq qoyuram. Bu olduğu təkliklər mərtəbəsi onda birdə birlər mərtəbəsi olacaq. Bu isə yüzdə birlər mərtəbəsidir. Şərtimizdə 7 yüzdə bir verilib. Gərən burada da qeyd edək. Bu təkliklərdir. Bu onda birlər, bu isə yüzdə birlər. Təkliklər onda birlər və yüzdə birlər. Necə təklikimiz var idi? Təklikimiz yoxdur, yəni 0-dır. Şərtdə nəçə onda birimiz var? Onda birdən də yoxumuzdur. Bəs nəçə yüzdə birimiz var? 7 yüzdə birimiz var. Onda bura 7 yazmalıyıq. Bu cürdə yazmaq olar. Sıfır təkrik, sıfır bir az daha səliqəli yazım. 0 təklik, 0.1 və 7/100. Bu qədər. Gəlin indi başqa birinə baxaq. Deyilir ki, hər ədədin düzgün yazılış şəklini müəyyən edin. Sol tərəfdə müxtəlif ədədlər var. Onluq və adi kəsr şəklində yazılıblar. Bunlardan hansılarım bu sözlərlə təsvirolunduğunu tapmalıyıq. Videonu dayandırıb özünüz tapmağa çalışın. Yaxşı, bu birinci ədədimizdə sıfır təklikimiz var. Sağa getdikdə onda birlər gəlir. Aydındır ki, 4.1-imiz var. Deməli, bu 4.1 olacaq. Onda ortadakı variant uyğundur. Burda içini rəngləyəcəm. Khan Academy saytında olsaydı klikləmək kifayət edərdi. İkinciyə keçək. Bunu 10.4 kimi və ya 0.4 kimi oxumaq olar. Bu da 4.1 olacaq. Bunu da rəngləyək. 3-cüyə keçək. 0 təkliyimiz, 0.1-imiz və 4/100-imiz var. Deməli, sadəcə 4/100-imiz var. Cavab bu cərgədə olacaq. Buranı rəngləyərək bitirdik.